Salam, xoş gördük, aziz Davran TV kanalının izleyiciler. Bu saat olan haberleri size təqdim edirik. Məzəri Panahov istifaya gönderilir. Mərkəzi Seçki Komissiyasının sədri Məzəri Panahov son günlər səsləndirdiyi fikirlərin müxtəlif mülahizələrə səbəb olub. Davran TV xəbər verir ki, mülahizələrin ana xətti Məzəri Panahovun əvəzlənəcəyi barədə iddialar təşkil edib. Ehtimal olunur ki, MSK-nın sədri əvvəlcə qurumun qarşısında namizədlərin təşkil etdiyi aksiya pozitiv münasibət sərgiləşməsi daha da sonra sosial şəbəkələrdə vacibliyi barədə fikirləri aradınca fevralın 9-da keçirilən növbədən kənar parlament seçkilərində qanun pozuntularına görə dairə seçki komissiyaların tənqid etməsi kariyasının son akarlarından vurulması ilə bağlıdır. Məzəri Panahov fərqləndirən odur ki, 9 fevral seçkilər onun keçirdiyi son seçkilər və bu baxımdan nəticələrin rəyə müəyyən qədər müsbət qarşılanan açıqlanması verməklə zədələnmiş reputasiyasını düzəltməyə çalışır. Məzəri Panahovun istifaya göndərilməsi isə onun artıq MSK sədri kimi 20 ildir ki, fəaliyyətdə olduğu göstərilir. Onun bu postda qalması hakimiyyəti elan etdiyi islahatlar kampaniyasına uyğun gəlmir. 2000-ci ildə MSK sədri olan Məzəri Panahov ötən müddət ərzində 3 referendum 2002, 2009, 2016 4 prezident seçkisi 2003, 2008, 2013, 2018, 5 parlament seçkisi 2000, 2005, 2010, 2015, 2020 və 4 bələdiyyə 2004, 2009, 2014, 2019-cu seçkiləri keçirilib. Azərbaycan seçki kampaniyalarının səlahiyyət müddəti 5 ildir. Yəni seçki komissiyalarının hər 5 ildən bir seçilir. MSK-nın üzvü, Milli Məclis sədri özləri tərəfindən seçilir. Məzəri Panahovana görünür sonuç artıq çatdı.